Elnur, sən nə olub sənə? Mənə bax. Bacı deyə, mənə bax. Fidandı. Nədir ki? İki gün aydı. Bunu sənə kim göndərir? Değil mi? Sən nənə. Fidki nədir ki? Elnur, bax, inandırıcı deyil. Bu 100% montajdır. Bax. Bax. Bu bizim günaydı. Elnur, bu günay ola bilməz. Qurumadır. Sən xəbərin var, aldadırlar səni. Nə ola bilməz? Başına dönüm, qaqış. Bir dəqiqə deyəndir, bir dəqiqə qulaq as, dinlə məni. Nə oldu bu dəqiqə? Sən xəyanət elədi, bu şəkilləri sənə yolladılar. Bir fikir verdi, ağlın başındadır sənin. Günay ardadır. Şəkildəki kimdir? Ay bala, deyirəm ki, qurumadır. Fidan şəkildəki kimdir, Fidan? Elnur, deyirəm bu qurumadır. Fidan şəkildə kimdir? Günay. Qaqaş, yaxşısın. Gəl gedə evə, bizə gəl gedə, başıma dönüm. Belə hara gedirsən sən? Dəli olmuşsa küçələrə düşmüşsən. Dur gedirik bizə. Dur bizə gedirik. Qaqaş, dur bizə gedirik. Qaqaş, gəl, başıma dönüm. Dur, gəl. Gəl bizə Sən niyə tez gəldin? Dərsdən tez çıxdım. Sən gedəcəkdin bacıgilə, nə oldu? Getdim, gördüm ki, restorana gedirəm. Mən də onların yollarını eləmək istəmədim. Laf yaxşı, sevindim. Nə yaxşı, Elnur qızım aparıb restorana. Allah razı olsun ondan. Yaxşı, sən niyə belə bir kefsən? Yo, yorğunam sadəcə. Gel, gedək, onda açsan yəqin. Gedək, yemək yiyim, ama qurban. Yo, istəmirəm, yatacaq, niyə? Biraz yorğunam. Yatam, onda gel, istirahat elə. Mən də gedim, yemək hazırlayayım ataya. Sənə dəpişəm, zəng vurma mənə! Lan, mən niyə nədir? Ay, dedin, niyə nədir? Dədən, mən neynədim? Neynədim mən? Mən neynədim abi? Neydi başıma da? Kömeyliğin hekim! Yox, nə anam bilir, nə atam bilir, heç biri bilmir. Zamin, yemək hazırdır. Qızımı da çağırım, gedək bir yerdə yiyək.
Anam bilsə ki, Günayla Elnur dalaşıblar, ürək partlayar. Elnur da deyir ki, Günayla xəyanət eləyib. Zahir! Zahir! Anam? Ana! Ana, nə oldu sənə? Telefonu gəl, telefonu. Ana! Ayana cavab ver, nə oldu sənə? Ayana cavab verdi. Ana, nə oldu sənə? Ata, nə oldu anama? Alo. Təcəlis bir yarındır. Qurban, nə yaxşı gəldin, ay bala. Mama sənə qurban. Necəsin? Nə yaxşı gəldin evimizə, nə yaxşı döndün evimizə. Keç, keç, keç. Sən mama qurban, keç. Mən də səhər gəlmişəm. Necəsin, yaxşı? Yaxşı, yaxşı. Nə olur sənə, ay oğlan? Elnur? Nə olur sənə? Elnur? Bir çəkiləyənə görüm. Keç görüm, nə olur sənə? Elnur, bir danışsana, nə olur, ay oğlum? Elnur? Hiç yaxşı deyiləm. Nə olur, bax, ay bala? Vay, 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 vay. Nə olur, Elnur? Günaya sahib çıxdım. Ona görə atamla üz-üzə oldum. Qardaşımı vurmaq istədim. Ən pisi bilirsən nədir, sən göz yaşları onu deyişdi. Vay, bala, vay. Utanıram, özümdən utanıram, yaşadığım hər şeydən utanıram. Ey Nur, axı, nə olub, ay bala, bir deyə görüm, ürəyim partladı mənim artıq. Ey Nur, ürəyim partladı, ay bala. Nur, bu Günayın şəkilləridir. Amma mən Günayın sənə xəyanət etməyinə heç inanmıram. Heç inanmıram. Heç inanmıram. Oğlum, bu iki daşın arasında Günayın şəkillərini kim çəkdi, göndərdi sənə? Nə fərqi var, kim çəkdi? Nə fərqi var, iki daşın arasında göndərdi? Şəkildəki kimdir? Oğlum, fərqi çoxdur. Məqsədi nədir bu şəkilləri çəkib sənə göndərməkdə? Onsuz da yetərincə problemin içində idik. Əsas olan da elə onun günahı olmaqdır. Bax, bu günaya görə atanla, qardaşınla, Kamillə üz-üzə gəldiniz, dalaşdınız. Ay, oğlum. İndi günah hardadır, bala? Maraqlı deyil. Mənim başıma gələn. Bilirsən, niyə gəldin bana? Niyə gəldin, oğlum? Nə olar, mənə de ki, hər şey yaxşı olacaq. De ki, keçəcək. Elnur. Denən ki, bütün sabahlar yaxşı olacaq. Hər nə olursa xeyir olur. Bax, bu qız bizim evə gəlin gəldikdən sonra bu hadisələr olsaydı biz nə eləyərdik? Yenə şükür ki, toydan qabaq oldu, oğlum. Ağlını başına yıx. Mən niyə görə oğlum, görmürəm? Hər şey yaxşı olacaq, balam. Səbirli ol. Xeyrini hər görürüm. Şey. Qardaşın da gələr, qardaşınla danışarsan, barışarsan. Vay, vay, dur, nə gündəsən, ay bala, dur pal-paltarına dəyiş, təmiz paltar qoyum, giyin, yemək hazırlayın, bir ana bala yemək yiyək, bir dərdləşək görək nədir. Atam haradadır. Atan heç bir nənəyin yanında dolanda mənə çox gec-gec zəng elədi. İndi nə bilim, zəng elib ki, şəhərdə deyiləm, iş dalınca gedəcəm, bir neçə gün şəhərdə olmayacam. Atan gəlsə, bir 8-ən evə qayıtmasam, çox sevinəcək buna, hər şey yaxşı olacaq, dur balam. Nə olursa xeyir olur, sonraki peşmançılıq fayda verməz. Qalx ayağa, dur. Dur, bala, dur. Dur, vay, babam mənim, dur.
vəziyyət necədir? Siz kimsiniz? Mən onu vuran adamım. Vəziyyət necədir, mənə deyin mən. Xəstə onurğa zümrünün zədə alıbdı. Çox ağır bir əməliyyat eləmişik. Ola bilər ki, əməliyyatdan sonra xəstə yerinməyə də bilər. Allah şəfasını versin. Ooo, salam qardaş, hoş gəlmişsən. Hoş gəldik, hoş gəldik. Sənə dediyim qız, günay, hoş tarih. Tarih, günay. Buyurun, biz keçək istəyir sotanım. Keçək, buyur. Buyurun, buyurun, evet. Danış görək bu gecə xanımla sən də əvzu birləşdirə nədir belə? Əşi, uzun söhbətdir. Mən əsas bura günaya görə gəlmişəm. Dedim mənim dostum, qardaşım sözümü yerə salmaz. Ona bir iş təşkil eləyəm. O məsələ boş şeydir, problem deyil, iş söhbəti. Həll eləyək inşallah. Prosto sən ancaq elə Günay xanıma görə gəlmişsən, hə? Yox, Talib mənim əskəri yoldaşımdır. Özü də çox yaxın dostumdur. Əskərlikdə çox yaxın olmuşum, qardaş kimi olmuşum. Özü də həm də çox təmiz uşaqdır. Nə kömək lazımdırsa eləyəcək. Sağ ol qardaşım, Allah canını sağ etsin. Problem deyil, sabahdan xanım işə başlaya bilər. Qoymaq üçün çətinliyə düşsün. Sadəcə bizim əsgərlik macəralarımız sizə maraqsız gələcək. İstəyirsiniz dükandan tanış olun, biz qardaşımla oturaq söhbət edək. Bizim mərkəz Azərbaycanın ən böyük qapalı oyun meydançasıdır. Uşaqlar burada vaxt limiti olmadan mövcud atraksiyonların keyfini çıxara biləcək. Sürüşkənlər, böyük batutlar, Spider-Man zonası, divara dırmanma, velosiped zonası və daha nələr-nələr sizi gözləyir. Valideynlər gözləmə zalında bizim kafedən istifadə edə bilər və ya 3 yaşdan böyük olan uşaqları bizim mərkəzdə saxlayıb gedə bilərlər. Mərkəzimizdə ümumi oyun zonasına nəzarət edən animatorlarımız var. İş vaxtı 10:00-dan 22:00-ədək. Ünvan: Gənclik Mall 3-cü mərtəbə, Wonderland Uşaq Əyləncə Mərkəzi. Plastik Rekonstruktiv Cərrahiyyə Mərkəzinin baş həkimi, Gülhani Tibb Akademiyasında ixtisaslaşmış tibb üzrə fəlsəfə doktoru Məmmədov Ayaz plastik rekonstruktiv və bütün növ estetik əməliyyatları icra edir. O cümlədən vətər plastikaları, yanıqdan sonrakı çapıqlar, süd vəzlərinin estetik və rekonstruktiv əməliyyatları, abdominoplastika, üz gərmə, göz qapaqlarının plastikası, liposaksiya, kontrplastika və bu kimi əməliyyatlarla xidmətinizdədir. Əlaqə nömrələri 050-432-38-88 050-652-0065. Görüntülü əlilliyi verən, heç bir ağrı vermədən 4-cü dərəcəyə çatan onurğa əyilmələri bugün çox aktual bir problemdir. Erkən yaşda inkişaf edən bədənin tarazlığının pozulması, asimmetriya, çiyin fərqi, beldə yan büküşün dərinləşməsi, gövdənin burulması, yana yıxılma, ayaq qısalığı, qabırğa donqarlığı, çanaq tinlərində fərq yaranmasına diqqət yetirilməzsə, insan bir ömürlük əllə çevrilər. Respublikamızda yeganə klinikadır ki, onurğa əyilmələrini əməliyyatsız, korsetsiz, dərmansız müalicə edir. Yaxşı, siz onda söhbət edin, mən də mağazını gəzim. Avara, danış görüm bu qız kimdir? Əşi, doğrudan uzun söhbətdir, səhə sonra danışaram. Əsas o dişə başlasın. Həm də ki, dəyərli insan olmasaydı, səhə qəlbi ağız açmazdın da yəqin ki. İşə başlamağa problem deyil. Nəsə qızda elə bir gözüm var, torbada pişik var. Sən də yaxşı qonşu arvadları kimi qeybət eləmə. Eşitsən məni, siz də istəyirsiniz gedin, işinizi görün, nə işiniz varsa. Mənim də bir iki işim var. Axşam sizi restorana dəvət edirəm. Hə, qardaşım, çox sağ ol. Sən də heç vaxt sözümü yerə salmırsan. Yəni, qardaşlıqdan əşki olmursan. Sağ ol, qardaşım, biz nə günə yəbəz? Qardaş nə demək? Qardaş qardaşın yanında olar həmişə. Sən. Nə çəkdiyim olsa, buradayam. Heç. İnşallah, axşam görüşək. Elə bil, bütün dünyanın dərdi sənə qaldı. Hərənin dərdi özünə dünya boyda danır. Yaxşı görək fəlsəfə elmləri doktoru. İçimdə bir narahatçılıq var. İnşallah keçər. Da bütün işlərin də həll olundu da. Dənə qaldı yaşamaq ev. Hə, düz deyirsən. Gələk axtarım, bir ev tapın. Axtarım yox, axtaraq. Yox, çox sağ ol. Sənin dişindən gücündən elədim. Narahatçılıq vermək istəmirəm. Bədəni şəkildə deyirsən ki, anar qırıl. Yox, mən düzgün başa düş anar. Sadəcə istəmirəm işindən gücündən olasan.
Yox, bir işi başlamışamsa, axıra qədər gətirəcəm. Gedək sənə bir ev tutaq. Sən yerləş, mənim dürəyim rahat olsun. Sonra narahat olma, gedəcəm. Narahat deyiləm. İnsanın həyatında sən kimi bir dost olmağı çox yaxşıdır. Sadəcə sənə yük olmaq istəmirəm. Narahat olma, bura Bakıdır. Sən necə bu qədər şən ola bilirsən? Bilirsən, ha, Günəl. Həyat gözəl. Acısı ilə, şirini ilə. Həyat mübarizədir. Bu həyatda da mübarizə aparmaq lazım. İndi sən oldun filosof? Yəni, necə deyərlər, ata-atın yanına bağlasan, həm rəng olmasalar da, həm xasiyyət olur. Hmm. Deməli, indi atlardan biri də mən, ha? Yəni, məsəldir də. Nəysə, gedək səbir evdə bax. Kirayəsin birinci aylıqda mənliyidir. Yox, Anar, qəbul eləyə bilmərəm. Necə qəbul eləyə bilmərəm? Birinci ayın nisə dəftərinə yazdıracaqsan, deyəcəksən. Sənə bir şey köməkliyə eləmək lazımdır ki, narahat olma. Yəni, mən sənə bir ki, borç kimi verirəm. İşdə, işə çıx, sonra da mənə qaytararsın, nə var ki? Yaxşı, çox sağ ol. Döyürlər. A, nə danışsan? Kim də Kamili deyə? Faiqin qohumları tutublar. Döyürlər Kamili. A, nə danışsan? Bənə durmuşuq. Ki, getdik, tez. Rastır, rastır, dur. Saat 5-ə qalır. Barvat gəlib çıxmalıydı. Salam, mama, necəsən? Gəlmisiniz? Ha, onda birazdan gələrəm biz. Elnur evdədir. Ha, yaxşı. Ha, mən evdəyəm. Birazdan Cavad gələcək, yemək hazırlayım, gələcəm, sizə deyəcəm. Yaxşı? Yaxşı. Kimdən danışırdın? Yenə içib gəlib. Sən nənə kimdən danışırdın? Ala bax. Həsiz qaynanamla danışırsan. Nə deyirdi qaynanam? Nə deməlidir? Birazdan onlara gedəcəm. Hə, yaxşı. Gel, problem yoxdur. Amma gələndə əli boş gəlmələ. Yaxşı? Xeyr ola. Nə gətirməliyəm gördün sən? Atın imkanına kişidir. Onun da maaşı pistör. Yəqin 5-3 manat verəcəklər də evladısan. Allah sənə 5-3 manat versin, sənə zibili alıb qarına tökəsin, hə? İndi dəfə sənə dinşən. Zəhrin var, din ola! Can dərmanı ol, can! İnşallah o can dərmanından zəhərlənib öləsək. Sən dilin! Çox uzanı, bax! Sənin dilini kəsənəm, küçük! Əli gəcək! Əli gəcək! Sən gəlsən mənə olursan, hə? Sənə deməmişəm mənə yıbın. Hı? Öldürəm də sən. Fidan! Nə istəsən mənə? Fidan, gəlmə! Bunlar anam şahını atırsın. Gəlmə, Fidan! Soxaram onu qədəmə! Özünü yığışdır! Səndən təsarifat elə nə olunur? Dəzi sən, dəsən sən! Sakitləş. Getdim mən! Atam! Atam, oyun oynuyorduk. Sən qorxmadın, ha? Boşadın, git sən əlvəlində gəl. Əlin qırılsın, əlisən. Məncə, qəşəyəm. Qiymət durma. Hə, qəşəndir.
Üstəlik əşyası da var. Gələ günlərə zəng vurur, mənim üçün bir tipa paltar gətirsin. Məncə sən tələsmə. Gələ bir yerdə oturaq, çay içək. Sonra Taliyə bizi restorana dəvət edir. Sənin işə girməyi qeyd edəyik. Yox, özün qeyd. İnan ki, o halda deyiləm. Etiraz qəbul eləmirəm. Həm də o sənin müdüründə axı. Etiraz eləsən, məncə yaxşı çıxmaz, hörmətsizlik olar. O da düzdür. Amma restorana bu qeyimlə getmək olmaz axı. Bəlkə belə eləyək. Gedək sən qəşəng paltar alaq. Mənim qəşəng zövqüm var. Sən gözəl paltarlar seç. Yox, yox, olmaz. Daha o qədər də yox da, evin pulunu ver. İstəyir də mənim üçün qeym al. Mən bunu qəbul eləyə bilmərəm, olmaz bir şey. Bunu da yaz lisə dəftərinə, sonra verərsən. Hara gedirsən? Gəl, hələ çox işimiz var. Elnur, bala yemək ye, neçə vaxt üzülmüsən? Nənə necədir? Nənə yaxşı deyil, bala. Oğlum, nənə heç yaxşı deyil. Bir get nəniyə də dəyərsən arada. Elnur, nə düşünürsən indi, oğlum? Nə fikir eşsən deyəndə günah edirsənsə, heçsən. Silmişəm həyatımdan. Düz edirsən, oğlum. O qız bizə heç uğur gətirmədi. Nişan aparan günü başına bu olaylar gəldi. Yarımçıq qaldı. İkinci dəfədə Allah sənə gör ki, elədi ki, bu qız kimdir? Bu qızı sən ant verəm Allah'a, həyatımıza soxma. Bəs də bağlayaq bu söhbəti. Əvvəlki Elnur necə idisə, bundan sonra elə də olacaq. Günahsız Elnur qayıdacaq. Açalım, otur, otur, otur. Gəlcəm. Can. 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 Gəl. Gəl. Haydan. Sağ ol. Hoş geldin. Necəsin? Sağ ol kızım. Necəsin? Yaxşı. Canım balam. Nənə. Canım nənə. Nənənin çiçəyi, gülbülü. Arıxmışdım, nə yaxşı gəldin. Nənənin çiçəyi. Mən də səndən ötürü darıxmışam, amma baban evdə yoxdur. Yaxşı ki, gəldiniz. Diyan. Otur, yemək yiyirsən? Sus istə. Otur, boş qap gətirim sənə. Gətir, gətir oradan. Gətirim bitkəsi də çürəkli. Necəsən, dayısın ürəyi? Yaxsan? Yaxşı, sən nə olub? Eşli nə olacaq, Cavadın dərdi yığıb mənə boğaza. Bir yandan Cavadı düşünürəm, bir yandan da sənin bu problemləri. Yenə içir? İçir də sözdür. Gözünə təpir. Bütün günü veylənir küçələrdə içkisi ilə. İçməyəndə elə yaxşı olur ki, elə ki içir, başlayır danışmağa, deyinməyə. Sənin əlindir deyə mən də heç nə deyə bilmirəm. Elə əlimdən nəsə gəlmir. İstəyirsən ciddi danışır mən oyuna yenə. Adam kimi başa salın. Eşidəcəyək səni. Öz hayındadır. Get danış, gör necə danışırsan. Nənə qurban, gəl yanıma. Nənənin balı. Get nənə yanıma. Nə olub yanay bala? Bundan artıq nəyəcə bütün gün evdə konsert verir. Əgər yaşaya bilmirsənsə, ayrıl. Nə məcburdur, dünyanın axırı deyir ki, uşağa da sənə də özüm baxacam. Deyirsən də, demək asandı. Boşandım, nə olacaq? Sabah kimsə mənim qızım üçün gələndə elçi qapımı döyəndə, nə deyəcəm? Uşaq nə deyəcək? Atam, anam boşanır. Ay qız, ağzına gələn uşağın yanında danışma. Nənə qurban, mən yemək gətirim, orada yaxşı... Mut filmlər var, qoyun bax çizgi filmlərinə, hə? Get nənə qurban gəlirəm. Uşaq evdə görmür. Vallahi, heç mən bilmirəm ki, mənim uşaqlarımın taliyi niyə belə gətirdi? Allah qurban olun, niyə ballarımı belə bədbəxt elədi? Yaxşı görüm, ayna, Allah neynəsin? Hamısını eləyən bəndəsidir. Ay oğlum, bəs səni bəndə eləyirsən, niyə bu qızdan əl çəkmirsən bir dəfəli, bizim də canımız qutarsın sənin də? Vallahi, mən sizin dərdləriniz mənim... Anamı mənə unutdurub. Bir yandan Kamil, bir yandan Elnur, bir yandan bu qız. O ay suya baxanda o uşağı ürəyim parçalanır. Mən bilmirəm nə eləyim. Problem o deyil. Problem bilirsiniz nədir? Kimsə adam bilib həyatımıza saldırıq, sonra bütün həyatımızı darmadağın eləyib gedir.
Heç nə olmamış kimi. Ağıllanın. Biz öyrənirik, amma həyat ikinci dəfə eyni sualı vermir bizə. Nəsə, mən şəhərə gedəcəm. İşim var. Ay, baba, çörəyini yemədi, neçə baxdır. Ben geldim. Yaxşı, indi gəldik ki biz. Görüşərik də. İnşallah. Nəsə lazım? Elnur, tez gəl. Gec gəlmə. Yaxşı, atan gəlsin sən evdə görsün. Bilmirəm, nə edəcəm. Qardaşım belə, sən belə. Aynen, narahat olma. Çək ki, çörəyini ye. Uşağa da gittim. Uşaq, filmə baxır. Çizgi filmlərinə baxır. Gərək sənin bütün söhbətlərini uşağa işitsin. Atasının haqqında uşağın yanında belə şeylər danışma. Bütün gün evdə kinodur da. Bizim mərkəz Azərbaycanın ən böyük qapalı oyun meydançasıdır. Uşaqlar burada vaxt limiti olmadan mövcud atraksiyonların keyfini çıxara biləcək. Sürüşkənlər, böyük batutlar, Spider-Man zonası, divara dırmanma, velosiped zonası və daha nələr-nələr sizi gözləyir. Valideynlər gözləmə zalında bizim kafedən istifadə edə bilər və ya 3 yaşdan böyük olan uşaqları bizim mərkəzdə saxlayıb gedə bilərlər. Mərkəzimizdə ümumi oyun zonasına nəzarət edən animatorlarımız var. İş vaxtı 10:00-dan 22:00-ədək. Ünvan: Gənclik Mall 3-cü mərtəbə, Wonder Land Uşaq Əyləncə Mərkəzi. Plastik Rekonstruktiv Cərrahiyyə Mərkəzinin baş həkimi, Gülhani Tibb Akademiyasında ixtisaslaşmış tibb üzrə fəlsəfə doktoru Məmmədov Ayaz plastik rekonstruktiv və bütün növ estetik əməliyyatları icra edir. O cümlədən vətər plastikaları, yanıqdan sonrakı çapıqlar, süd vəzlərinin estetik və rekonstruktiv əməliyyatları, abdominoplastika, üz gərmə, göz qapaqlarının plastikası, liposaksiya, kontrplastika və bu kimi əməliyyatlarla xidmətinizdədir. Əlaqə nömrələri 050 432 38 88 050 652 0065. Görüntülü əlilliyi verən, heç bir ağrı vermədən 4-cü dərəcəyə çatan onurğa əyilmələri bu gün çox aktual bir problemdir. Erkən yaşda inkişaf edən bədənin tarazlığının pozulması, asimmetriya, çiyin fərqi, beldə yan büküşün dərinləşməsi, gövdənin burulması, yana yıxılma, ayaq qısalığı, qabırğa donqarlığı, çanaq tinlərində fərq yaranmasına diqqət yetirilməzsə, insan bir ömürlük əllə çevrilər. Respublikamızda yeganə klinikadır ki, onurğa əyilmələrini əməliyyatsız, korsetsiz, dərmansız müalicə edir. Bizim mərkəz Azərbaycanın ən böyük qapalı oyun meydançasıdır. Uşaqlar burada vaxt limiti olmadan mövcud atraksiyonların keyfini çıxara biləcək. Sürüşkənlər, böyük batutlar, Spider-Man zonası, divara dırmanma, velosiped zonası və daha nələr-nələr sizi gözləyir. Valideynlər gözləmə zalında bizim kafedən istifadə edə bilər və ya 3 yaşdan böyük olan uşaqları bizim mərkəzdə saxlayıb gedə bilərlər. Mərkəzimizdə ümumi oyun zonasına nəzarət edən animatorlarımız var. İş vaxtı 10:00-dan 22:00-ədək. Ünvan: Gənclik Mall 3-cü mərtəbə, Wonderland Uşaq Əyləncə Mərkəzi. Kamil, bunlar kimlər idi belə? Nə məsələdir? Bir də görək biz də bilək. Uşaqlar, yəni bilməmiş olmazsınız da. Bilirəm ki, bilirsiniz. Elnurun nişanlısını zorlamışdılar. Bunlar da həmən gədənin qohumlarıdır. Və gədəni də maşın vurdu, öldürdü. İndi bunlar məndən şübhələnirlər. Elə bilirlər, mən öldürmüşəm. Kamil, bəlkə sən eləmirsən? Muxtar, tanımırsan məni. Mən öldürsəm, deyərəm ki, mən öldürmüşəm də. Mənlik deyil vallaha bu məsələ. Bunlar səndən nə istəyir? Heç nə də, məndən şübhələnirlər. Yəni, ölüm qalıb mənim üstümdən. Amma yaman döydü ya məllim. Sağ olun uşaqlar. Siz qardaşsınız ikiniz də. Öz aramızda məllim, zəifləmiş biraz. 100 dənə sənin kimi zavuna dəyirəm. İstisi yoxlayaq məllim. Yoxlayaq. Hələ də gəlin bir damana bu. Aslanlar qocalmış. Gözəlim qəlbimlə bağlıya.
Hə, uşaqlar, nə? Nə qərar verdin? Nə bilim. Sən danış görüm, necəsən, nə var, nə yox. Heç sən, sağlığa doyurum. Hə, yaxşı eləyirsən, qardaşım. Mənim sənə dualar və ehtiyacım var, müqəddəs ata. Hə, məzələnmə, mən siz qərar verənə kimi əllərimi yuyum, gəlirəm. Siz də vaxtı kimi qərarınızı verin. Biz də görək, nə şəkirik. Siz də baxın, mənimə gəldim. Kababdan mı gezmiş, hə? Nasıl bir şeydir? Elnur müəllim. Necəsiniz? Çox sağ olun, necəsiniz? Hər şey olsun. Şükür Allah'ım. Siz necə bəyəm? Dostlarım. Elnur müəllim, tanış edeyim sizi dostlarımla. Tamar Əsrar yoldaşım. Xanımı Cümay xanım. Elnur müəllim dostumuz. Anar. Niye geldin sen? Rett ol buradan. Geçti sen de geldin. Taşırın lan şu an! Tırla onu da! Bırak özgür! Bırak özgür! Tırla! Thank you.